Yanan ciyərimin suyu tək, gözlərimin nuru tək, hər bir ifalarınız, qamətiniz, boyunuz. Mina xanım, bu dünyada hər şey bir səbəbdən, bilavasitə. Bəs sizin bu yaraşıqlı cövhəriniz, adamı cuşə gətirib coşduran musiqiləriniz, səsiniz nəyin peşində? Eşqmi, bəlamı? Hər bir gözəlin bir yiyəsi olar. Cəfası soraqlarda qalar deyiblər. Əsla yanlış anlamayın, sadəcə bəzən həqiqəti duymaq gərək dadın. Mina xanım, aşiqlərin zəif nöqtəsi eşqdir. Xələl yetsə, payızın yarpağı tək saralar, solar. Siz isə ülvi bağlarının çiçəyi tək. Bəzən bağban deyil, təbiət şıltaqlığı edir fəlakət. Müxtəsər odur ki, önəmlisi eşq dastanında xoşbəxt sonluqdur. Hövcət isə necə bitir bitsin. Hövcət isə necə bitir bitsin.